Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Bugün 8 mart Beynəlxalq Qadınlar Günüdür. Əziz xanımlar, bu münasibətlə sizləri təbrik edir, sizə can sağlığı və xoşbəxtlik arzu edirik. İndi isə keçək bu saatı olan xəbərlərə. Bugün Prezident İlham Əliyev Rusiya Yahudi Kongresinin prezidenti Yuri Kanner'in başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Bugün Prezident İlham Əliyev Rusiya Yahudi Kongresinin prezidenti Yuri Kanner'in başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Rusiya Yahudi Kongresinin prezidenti Yuri Kanner səfər çərçivəsində Quba şəhərinə getdiklərini, Azərbaycanın regionlarında inkişaf proseslərinin şahidi olduqlarını, ölkəmizdə bütün xalqların nümayəndələrinin, o cümlədən yahudilərin firavan yaşamaları üçün hər bir şəraitin yaradıldığını vurğulayıb və bunu yüksək qiymətləndirib. Azərbaycanda ayrı-ayrı xalqların və dini icmaların əsrlər boyu bir ailə kimi yaşadıqlarını deyən Prezident İlham Əliyev, ölkəmizdə müxtəlif xalqların nümayəndələrinin, o cümlədən yahudilərin əminamanlıq içərisində yaşamaları üçün lazımi şəraiti mövcud olduğunu bildirib. Dövlətimizin başçısı Azərbaycanda sivilizasiyalar və mədəniyyətlər arası dialoqun möhkəmləndirilməsi ilə bağlı mühüm beynəlxalq tədbirlərin keçirilməsinin əhəmiyyətini də qeyd edib. Martın 1-də Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva mədəniyyət və incəsənət xadimləri ilə görüş keçirmişdi. Görüş bitsə də orada səslənən fikirlər ətrafında, xüsusilə də Zeynəb Xanlarovanın səsləndirdiyi fikirlər ətrafında söz-söhbətlər bitmir ki, bitmir. Xalq artisti bəstəkar Cəmaşir Quliyev də Zeynəb Xanlarovanın çıxışından hiddətlənən sənətkarlarımızdandır. O bu görüşü şərh edərkən təklif edib ki, fəxri adlar ümumiyyətlə ləğv olunmalıdır. Martın 1-də Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyev mədəniyyət və incəsənət xadimləri ilə görüş keçirib. Görüşdə bir çox mədəniyyət və incəsənət xadimi iştirak edib. Görüşdə iştirak edənlərin bəziləri problemlərlə bağlı fikirlər səsləndiriblər. Prezident İlham Əliyev problemlərin həlli ilə bağlı müəyyən tapşırıqlar verib. Keçirilən görüşdə bəzi mədəniyyət və incəsənət xadimləri iştirak etməyiblər. Onlardan biri də Azərbaycandan kənarda yaşayan bəstəkar xalq artisti Cəmaşir Quliyevdir. Cəmaşir Quliyev keçirilən görüşlə bağlı öz fikirlərini paylaşıb. Stat. Məyus edicidir. Orada sənətkarların yox, sənətin dərdi səri müzakirə olunmalı və müəyyən qərarlar qəbul edilməli idi. Yol xəritəsi çizilməli idi. Amma yenə də təəssüf ki, maaşlar, fəxri adlar, evlər, yəni maddiyyat danışıldı. Zatən orada oturan sənətkarların əksəriyyəti belə şeylərin tələbi ilə yüksək kabinetlərdən çıxmır. Məyər mədəniyyətin təkcə ev və fəxri adlar problemi qalıb. Hakimiyyət orden, medallar və fəxri adlar paylamaqdan yoruldu, bunlar istəməkdən yorulmadı. Cəmaşir Quliyev qeyd edib ki, orada olsaydı bir çox təkliflər edərdi. Stat, orada olsaydım bir-iki konkret təklif də edərdim. Təklif edərdim ki, fəxri adlar ləğv edilsin, çünki onlar Sovet rejiminin qalıqlarıdır və ən əsası bədii sənətin inkişafına artıq xidmət etmirlər. Təklif edərdim ki, prezident təqaüdü adlanan maddi yardım qanunləşdirilsin ki, bir-iki adamın necə deyərlər iki dodağının arasından çıxan sözlərdən asılı olmasın. Adi təqaüd kimi hər bir insan müəyyən şərtləri yerinə yetirdikdən sonra avtomatik olaraq bu yardımı alsın. İndiki vəziyyət belədir. Ölkə başçısının imzasına məmur ya da məmurlar kimi istəsələr onu da təqdim edirlər. Heç bir meyyar filan yoxdur. Ermənistan hökuməti Qarabağla bağlı danışıqları iflic vəziyyətinə salır. Bu sözləri Azərbaycan Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri üzrə Şöbə Müdürü Hikmət Hacıyev müsahibəsində deyib. Ermənistan Başnaziri Nikol Paşinyanın martın 4-də Euroaktiv saytına müsahibəsi ATƏT-in Minsk qrupu çərçivəsində danışıqların mahiyyətinə və formatına ziddir. Bu barədə Azərbaycan Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri üzrə Şöbə Müdiri Hikmət Hacıyevin elə həmin saytda dərc edilmiş məqaləsində deyilir. Ermənistanın Başnaziri Azərbaycanın işğal edilmiş ərazilərində yaradılmış separatçı rejimin danışıqlara cəlb edilməsi ilə bağlı qeyri-real iddialar irəli sürməyə başlayıb, deyə Hacıyev yazır. Onun sözlərinə görə Ermənistan tərəfi bu cür düşüncələrlə bütün danışıqlar prosesini ləngidir və iflic vəziyyətinə salır. Ermənistan Başnaziri Qarabağda yaşayan ermənilərin adından danışa bilməyəcəyini iddia edərkən çox sadə bir suala cavab verə bilmir. Ermənistan silahlı qüvvələri Azərbaycan ərazilərində nə edir? Ermənistan hökuməti kəlmə oyunu edərək bu qaçılmaz məsuliyyətdən qaça bilməyəcək, deyə Hikmət Hacıyev qeyd edib. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı yeni səfiri Lilith Zemberger martın 7-də Bakıya gəlib. O bildirib ki, həyat yoldaşı Marian xanımla birgə Bakıya gəlməkdən çox məmnundur. ABŞ-ın Azərbaycandakı yeni səfiri Lilith Zemberger martın 7-də yerli vaxtda saat 21 radələrində Bakıya gəlib.
Səfir Litzenberger Bakı Beynəlxalq Hava Limanında jurnalistlərə bildirib ki, həyat yoldaşı Meryem xanımla birgə Bakıya gəlməkdən çox məmnundur. Mən ABŞ səfiri kimi səlahiyyətlərimin icrasına başlamağı, insanlarınızla, mədəniyyətinizlə, rəsmilərinizlə tanış olmağı, xalqlarımız və ölkələrimiz arasındakı əlaqələri dərinləşdirməyi və gücləndirməyi həvəslə gözləyirəm, deyə Li Litzenberger bildirib. Martın 6-sında ABŞ-ın Azərbaycandakı səfirliyi yeni səfirin video mesajını yayıb. Litzenberger diplomat kimi fəaliyyət göstərdiyi 34 il ərzində Əfqanıstanda, Əlcəzairdə, Belçikada, Balqarıstanda, Fransada, Gürcüstanda, Qazaxıstanda və Serbiyada çalışıb. ABŞ-la Azərbaycanı güclü əlaqələr bağlayır. Bizim ölkələrimiz 25 ildir ki, təhlükəsizlik, enerji, iqtisadi artım və demokratik inkişaf kimi vacib sahələrdə əməkdaşlıq edir. Səfir kimi çalışaraq mən iki tərəfli münasibətlərimizin bütün aspektlərini gücləndirməyə və yeni əməkdaşlıq sahələrini müəyyənləşdirməyə çalışacağam. Bizim ölkələrin insanları arasında olan əlaqələr güclüdür və müxtəlif insanlarla görüşüb onların fikirlərini dinləmək niyyətindəyəm. Litzenberger video mesajında bildirib. ABŞ Senatı yanvarın 2-sində Li Litzenbergeri Azərbaycanda yeni səfir postunda təsdiq edib. Keçmiş səfir Robert Sekutanın ölkəni tərk etməsindən 12 ay sonra yeni səfir Azərbaycanı gəlib. Litzenbergerin Dövlət Departamentində son işi hərbi siyasi məsələlər üzrə büroda baş müşavir olub. Azərbaycan ordusunun iki hərbi qulluqçusu qar uçqununa düşüb. Müdafiə Nazirliyindən bildirilib ki, onlar mövqe istiqamətində hərəkət edərkən qar uçqununa düşüblər. Azərbaycan ordusunun iki hərbi qulluqçusu qar uçqununa düşüb. Müdafiə Nazirliyinin məlumatına görə hərbçilər Gizir Hafiz Məhədoğlu Abdullayev və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Fərrux Fərmanoğlu Məmmədovdur. Onlar mövqe istiqamətində hərəkət edərkən qar uçqununa düşüblər. Hazırda hərbi qulluqçuların tapılması üçün ixtisaslı xilas edicilərin iştirakı və xüsusi texnikanın cəlb edilməsi ilə axtarış xilas etmə əməliyyatı həyata keçirilir. Nazirliyin məlumatında belə deyilir. Biz nə daxildə, nə də xaricdə heç bir qüvvəyə icazə verməliyik ki, Azərbaycanla olan yaxşı əlaqələrimizə zərbə vursun. Bunun müsahibəsində İran Prezident Aparatının rəhbəri Mahmud Vazi Ermənistan Başnaziri Nikol Paşinyanın İrana səfərini şərh edərkən deyib. Qonaqlıq tipli tədbirdə kağız parçasının nümayiş etdirilməsi dəyərsiz və əhəmiyyətsizdir. Biz nə daxildə, nə də xaricdə heç bir qüvvəyə icazə verməyəcək ki, Azərbaycanla olan yaxşı əlaqələrimizə zərər vursun. Bunun müsahibəsində İran Prezident Aparatının rəhbəri Mahmud Vaizi Ermənistanın baş naziri Nikol Paşinyanın İrana səfəri zamanı Dağlıq Qarabağ Ermənistanındır şüarı yazılmış plakat önündə çəkdirdiyi selfini şərh edərkən deyib. O qeyd edib ki, Azərbaycanla əlaqələrin inkişafı və möhkəmlənməsi İran üçün çox önəmlidir. Ona görə də rəsmi müzakirələrimizdə və açıq görüşlərimizdə heç bir vəchlə icazə vermərik ki, Azərbaycanla İran arasında əlaqələrə zərər vuran söz deyilsin. Ermənistan baş naziri Tehrana səfəri zamanı keçirdiyi heç bir rəsmi görüşdə, mətbuat açıqlamalarında və İranın rəsmi şəxsləri ilə keçirdiyi rəsmi görüşlərində Azərbaycanla, Qarabağla əlaqədar heç bir söz deyilmədi, heç bir məsələ qaldırılmadı. Ümumiyyətlə, bu kimi məsələlər müzakirə olunmadı, deyə Mahmud Vaizi bildirib. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.